Hello friends, my name is Rashid. This is my second weekly video. In this video, I want to talk about a film called Ashiq Garib, which was made in 1988 by famous Soviet film director Sergei Parajanov. Actually, he made a lot of famous films such as Color of Pomegranate or Shadows of Forgotten Ancestors. But I'm particularly interested in Ashiq Garib because this is his last film before he died, and actually it's a film that is made in Azerbaijani language with participation of big Azeri crew. This is a film that is very closely connected with Azerbaijani culture, music and literature. So I was so much fascinated about this film that I decided to write a thesis, my bachelor thesis, when I was studying in university. So I started writing my bachelor thesis in 2013, I guess, like almost 7 years ago, and I think I finished it in 2015 or something like that. It took me like 2 years to write this thesis. It took me so long because I was very much concerned about background of the film. I realized that I couldn't understand this meaning of this film until I really dive into cultural background that it's talking about, which is Ashiq art, which by the way was enlisted in UNESCO heritage recently, and it's like really a whole universe that you need to know before you understand the film. So basically, in order to write a thesis like this, I had to concentrate on cultural background of Azerbaijani music and literature. So this is what I did in 2014. I started to study Ashiq art, a little bit of saz. This is a traditional instrument, and tar. And really, like, took me 1 year to understand what it's all about. And I even made a like anthropological documentary about Ashiq Garib. Not exactly about Ashiq Garib, but about this story that is still being told in Azerbaijan, Georgia, Iran, and neighboring countries. It's a little bit boring because it goes like 1 hour and basically shows musicians who are telling this story from 16th century. Another thing that I did to understand the film, I actually tried to meet a lot of people that were involved in this film. So one of them was, of course, Alim Gasimov, who performed in the film, voice of whom we can hear in the film. And then there are actors like Rasim Balayev, who was dubbing main character, and composer Javanshir Guliyev, who wrote a score for the film. And he was also a sound engineer. So this is something that I really was fascinated in this film, and my thesis was basically analyzing sound and music in this film. So for me it was like vital to meet this man, and I was lucky enough to meet him. This year he has an anniversary, he will become like 70 years old, so in this video I kind of wanted to give a tribute to him and share with you some videos when I met him and spoke about history of this film, about cultural and technical background of how they were creating film score and how they were making sound engineering. Nəzərdən çıxartmaq lazım deyil ki, film dastanın əsasında çəkilib, Aşıq Qərib dastanının əsasında. Parajanov deyirdi ki, Lermontovun hekayəsinin əsasında çəkilib. Ama Lermontov da o hekayəni nəyin əsasında yazıb? Aşıq Qərib dastanın əsasında. Lermontov deyirdi ki, Tiflisdə bazarda bir Tatar qadını mənə bunu danışdı. Tiflisdə bazarda satıcı Tatar qadını kim ola bilərdi? Yalnız Azərbaycanlı, çünki gözlər indi də bizə Tatar deyir. Lermontova danışıb. Lermontov da onu hekayə olaraq yazıb. Mən də Parajanov izah elədim ki, Sergeyevsiz, bu Lermontov zadı qoyulur, ama bu Aşıq Qərib dastanıdır. Elə bilirdi ki, Parajanov, Lermontovun yazdığı ilə dastan fərqlidir. Mən dedim, fərqlidir, öyle, eyni şeydir. Aşıq dastanı olduğundan, rejissor da bu filmi çəkəndə sözsüz ki, Aşıq ənənələrinə riayət eləməli idi. Çünki yoxsa bir şey, yaxşı bir şey çıxmazdı. O da elədi onu. Filmdə də
aşık, garip aşıktı. Elinde sazı var. Ondan sonra okuyor, çalır. Her şey düzdü. Yani bastana uygun. Para Paracanov'un icadıdır. Var dastanda. O sadece onu çeker. Ama orada o çok maraklı bakış açısı var filme, rejisoru. Biz dastan okuyanda veya aklı bir aşık dastanı danışanda tamam başka cür təsəvvür edirsən, ama bu filme bakanda tamam başka nöqtəyədən bakıp şeye, olaya, hadisəyə yaparacağım. Ona göre de çok maraklı filmdir. Sen soruşursan ne təsir bağışladı? Çok güclü təsir bağışladı. Yani ona göre de ben razı oldum. Çünkü biz görüşende ilk defa mənə dedi ki, bəs sən mənə musiqi yazacaksın filan. Yazda da var o. Mən dedim ki, ne bilirsən, belki yazmayacak. Materiala bakarsan. Dedi, baxıb materiala isteyeceksin. Doğrudan da çok maraqlı material idi. Film, film A Vecna Lübvi, mesela deyim. Əbədi məhəbbət haqqında bir manifest demək olar ona. Paracanov'un ümumiyyətlə bütün filmlərində öz baxışı var, öz üslubu var, stil soru. Bu filmdə də o stildən çəkinmədi. Film biraz miniatürlər stilində çəkilib, bu Boçnikov stil. O Paracanov'un özünün stiliydi. Məsələ o, bilirsiniz ki, rəssam idi. Bəzi şeylər özü də çəkərdi, sonra nə bilim, sınıq qablar düşər yerə qırılar, o qırıqları toplayırdı, onları yapışqanla elə maraqlı şeylər düzəldərdi. Hamısının boş şeylər, elə şeylər var idi, sərgilər də oldu. Elə işləri var idi, məsələn, özünün geyimi çox ekstravagantlı geyinərdi. Məsələn, xalçanı götürürdü, ortasından bir deşik açırdı, soxurdu başını, xalçı ilə belə gəzirdi. Belə adam idi, originalli bir adam idi. Filmləri də elə idi o yüzden. Bu filmdə elə orijinal çıxıb belə, gözlənilməz bir şey. Məsələn, filmdə baxırsan, aktörlər heç ağzını açmır da, danışmır. Heç kəs onu demir ki, bu danışmır ki. Stil takoy. Önemli deyil, kadr arkasındaki aktör deyil, ne danışırsa onu deyil. Ona lazımdır o momentdə o kompozisyonu o versin bize, onu da verirdi. Fikir ver onun filmdə aşık, opsi filmlerine de elədi. Her kadrı filme bakırsan, qurulmuş bir kompozisyadır. Artık heç nə yoktu orada. O da ondan ileri gelir ki, ne lazımdırsa onu koyuyor. Rəssam idi ona göre, onun Glaz Ostrogo. Onun materiali da xudoşluk. Kompozisyonu, Yugustrayov. Bütün kostümler filmdəkini özü dikmişdi. Yani çok orijinal bir şeydi. Ona göre de bu film böyle dikkati cəlb edir. 88-ci ildə çekilmiş film. Bak neçə il keçib. 20 ildən çok keçib. 20 ildən çok. Ha, 25 ildir. Bu il 25 il bitti may ayında. 25 il bundan qabaq çekilmiş film hələ hindi başlayır. Mesela ben təcrüblü şeylerle rast gəlirəm. Məni bir də İtalyan kinovedi tapdı bir dəfə internetlə ki, mən Paracanov'un filmindən sənin kimi məqalə yazıram, suallarım var filan filan, İtalyadan. Mən sizi çox axtardım, çox axtardım, axı ki tapdı adresi. Çox maraqlı şeylər çıxır otağa, Niyajidin, Lüdi bir də görsən gəlirlər ki bu filmlə bağlı. Görünür, hələ büyündən sonra bu filmin popülarlığı, əsl popülarlığı büyündən sonra olacaq. Bu vaxta qədər nədənsə belə ancaq mütəxəssislər baxdı, spesialistlər baxdı. Belə. Azərbaycanda da göstərmirlər bunu televiziyalarda. Çünki ermənidir ona görə. Mən deyirəm, mən onun arası ermənidir. Siz onu tanısaydınız, deməzdiniz ki, ermənidir. Tiflisdə doğulub, Kiyevdə böyüb. Adam heç Ermənistanla əlaqəsi olmayan bir adam. Bir də belə sualım var. Maraqlı odur ki, o filmdə həm də Füzuli, Aşık Ələsgər ya da Ali Ağa Vahidin sözləri var. Mənə maraqlıdır. O Sergey Paracanov özü onu oxuyurdu ya da kiməsə ona kim elədi. Onu alimlə biz seçmişik. O Sergey Paracanov aidiyyəti yoxdur çünki o bilmirdi heç onu. Yəni siz seçmişsiniz. Əlin Qasımovu seçmişsiniz. Alim təklif elədi, baxdıq, seçdik sözləri filan. Yəni mən niyə sual belə sualım var? Çünki bu filmlə çox bağlıdır. Onu mənəcə burada bağlamışıq filmi. Bax filmlə bağlı. Əlaqələr var. Yani Paracanov bilirdi onu, yani Paracanov... Onların mənası bilirdi. Yani dedi ona ki, bu məna, tabi. Ama o seçmedi ki, o dili bilmirdi. Ses yazılışı çok mürekkeb idi. Bir neçə etaptan ibaret ses yazılışıdır. Evvel alttan bir şey yazılır. Sonra üstüne bir şey koyulur onun. Sonra üstüne bir şey koyulur. Ona göre de o seslenme alınır. Buna sound engineering deyirlər, İngiliz dilinde. Onun üstünde çok ben çalıştım, çok uğraştım ki, filmin seslenmesi de biraz orijinal olsun. Standart səslənmə olmasın. Saz partiyasını özüm çalmışam filmdə. Bütün saz yerlərini özüm çalmışam. Orada bəzi
süni səslər var. Sintetik skizuki. Onları da mən özüm elədim. Sintetizatordan çıxartdım onları. Onu biz sintetizatorda tapdıq. Mən sintetizatoru bir ayrıca bir musiqi aləti kimi işlədirəm. Sintetizator kimi yox. O da bir musiqi aləti. Belə deyək. Yəni orada o səslənməni mən natural səslənmə tapmaq olmazdı. Çünki elə səslənmə yoxdur ona görə. O ki, zvonki zvuk nə lazım bu? Kanunlarda elə səs yoxdur. Sonra məsələ şeydə pişeriyə gəlib girirlər. Pişeriyada bir musiqi gedir. Ha, onu dəyişmək. O da sintetik səslərdir orada. Natural səsini şəs almaq olmaz. O pişeri orada xor kimi oxuyur. Elə bir ki pişeridən gəlir bu. Ha, o oje effektlərdir. Bu bizim mənası deyil. Ümumiyyətlə bu musiqi nədir? Siz özünüz yazdınız? Özüm elədim onu. Yığdım. Şuma muzika deyirlər ona. Onu topladım. Bir çox səslərdən böyle topladım sintetik. Qarışdırdım bir-birinə. Yani biraz şeydi, сложный был процесс, ağır proses. Hem de orada kolokol var idi. Bu ne? Orada şimdi bak işte filmde Aşık Garip axırda gəlir, kiliseye girir. Evet. Sazlar olmuş. Sazla girir kiliseye. Çok büyük mənası orada var. İslam deyir, Hristiyan deyir. Bunlar hamısı çok aşağı şeylerdir. İnsanın içindeki sevgiden aşağıdadır. Her şeyden yukarı sevgidir. Aşık Qaribin ürəyində o qədər böyük sevgi var ki, onun üçün önəmli deyildi. Məkkədə gəldi, yoxsa kilsiyə gəldi. O sevgi çoxluğundandır. Uşaqlar da təmizlik rəmzidir, gözlüklər balaca. Tam pomniş, zvonki qol sadin Ave Maria ilə bir yerdə oxuyur qız, qatarın şeylərini oxuyur. O hamısının simvolu var, hamısının mənası var. Elə belə şey deyil, heç birisi. Film Aşık hakkındadır, Aşık Garip Dastan asasındadır. Ama orada demek olar ki yarımdan çok muğam gelir. Yok, muğam yoktu orada. Orada şey var, napev. Aşıklar da el okuyur bazen. Muğam da öyle. Onun üstünde bizim Paracanalı'nın çok büyük yani fark görmüyor. Mübahisemiz oldu. Ha, dedim muğam olmaz, muğam başka şey. Tam bir napev prosto. Alim. Aşık koca aşık ölür onu dəfn eləyir orada napiva et onu aşıklar eləyir uzun hava deyirlər ona muğam diyorum yani əsas orada aşık mı aşık yani soruşdu ki bunlar nəyin üstündədir çox şeyin üstündə sən gətirə bilərsən onu aşık havaların hamısı hərəsi bir muğamın üstündədir ama aşık muğamdan qədimdir yetər olur onun üstündə olur rəyli Demek Azerbaycan muğamı qədim aşıq papevkaların üzerinde qurulur. Toştan payot, это моя фантазия. Sadece on у меня в руках был как исполнитель. Çünkü onu muğamı toxumağa qoymadım ben. Dedim, muğamı olmaz. Sen napevlər eləyəcəksin. Muğamı oxşayan aşıqlar eləyir, napevlər. Biri şurada, biri səgah üstündə, biri muğam üstündə. O belə şeylər. Ayrıca muğam olan yeri iki tane parça var. Biri Qatarın zəngüləsini vururduz. Bir de Bayati Şiraz'dan vakayız okuyur oğlan. Это конкретно muğamdan götürülmədir. Потому что мне это нужно было. Специально я сделал. Muğamla классическую европейскую музыку я соединил. Ронда Карпичиоза и... Вот вы это еще Ave Maria и... Ave Maria и это самое, да? Ронда Карпичиоза. Вот эти две? Да. Ронда Карпичиоза, Сен-Сенс. Он, наверное, не сопротивлялся. То есть, Параджанов. То есть, он согласился. Нет, он, я же написал там, то он удивился. Он сказал, ах, ты чатлах, блин. Талантливый человек, да? Эляды получилось вот так. И музыковед сидит мучиться. Что же он такое там сделал? So this was Jawanshir Guliyev. I hope you liked it. If you are interested in Aşık Garip, definitely go and watch it. And there are so many more stories that are connected to this film, and I have a lot of materials. If you are interested, contact me. I will be happy to share it with you, or maybe I will make another video about it. I recommend all of his films. They are genius. But for me, Aşık Garip is probably the most dear one because I'm strongly connected to it culturally and spiritually. So I hope you can share it with me. Thank you. Have a nice day and see you next week on Friday. This is a weekly video. I'm trying to make a video every Friday. So stay tuned and hope to see you soon.